Hörmətli tamaşaçılar, video sujeti haqqında söhbət açılmamız mövzunu və etdiyimiz kimi biz studiyamızı təşrif quran hörmətli qonaqlarımızı davam edəcək və sizin də bugün özündə 26 il biz həmin o tarixdən ayırsa belə biz həqiqətləri unutmuruq. Əksinə tarixdən ibrət dərsi götürərək dünya ictimaiyyətinə geniş formatda, hətta elektron versiyada olan həqiqətləri təqdim etməkdə geri gəlmişkən hazırda biz də canlı tele yayımda HD formatında canlı telefirimizi davam edirik. Proqramımıza dəvət almış qonaqlarımız mövzu ətrafında bir qədər də geniş fikir mübadiləsi aparacaqlar. Səs Media qrupunun rəhbəri Bəhruz Quliyev, Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin sədri Seymur Orucov və Azərbaycan Respublikası Gənclər Təşkilatları Milli Şurasının sədri Seymur Hüseynov. Xoş gəlmişsiniz. Təşəkkür edirik, gəlişinizi görəm. Fəcə ilə bağlı biz müzakirəmizi davam etdirəcəyik və bütün bu işlərin fövqündə 26 il görülən işlərdə aktiv bir təbəqə olaraq gənclərin istər ölkədə, istər hüdudlarından kənarda, istər sosial şəbəkələr, istər layihələr, proqramlar, bütün bunlarda Xocalı faciəsini bir daha geniş dünya ictimaiyyətinə çatdırmaq, onu bir qədər də dövlət səviyyəsində rəsmi formada qəbul etdirmək budur bizim xarici siyasətimizin əsas prioritetlərindən biri. Ancaq elektron informasiya formasına olmasa buna müraciət etmək bir qədər məhdud olur. Bəruz, mənim yəqin ki, bu istiqamətdə də işlər davam etdirilir, təkcə ölkənin deyil, artıq xarici jurnalistlər belə bu mövzunu geniş şəkildə işıqlandırırlar. Mən fürsətdən istifadə edib, Xocalıda şəhid olan, belə deyək, orada işgəncələrə məruz qalan insanların ailəsinə başsağlığı verirəm və ümumilikdə Azərbaycan xalqına başsağlığı verirəm. Bu, Azərbaycan xalqının çox böyük bir faciəsidir, dərdidir və bu faciə, bu soyqırım uzun illər Azərbaycan tarixinə yazılmış acı tarixdir. Və təbliğata gəldikdə isə mən qeyd edeyim ki, ümumiyyətlə Azərbaycan mediası təbliğatda dayanmıyor. Beynəlxalq mediada da həmin dövrlərdə, mən bir xatırlama eləyim ki, həmin dövrlərdə çox sayılı, demirəm ki, bu hadisə fundamental yanaşıldı, bu hadisə bütün dünyanın diqqətinə çatdırıldı, elə deyil. Amma səthi də olsa, bir cümlə ilə də olsa, o dövrün özündə bu hadisə işıqlandırıldı. Məsələn, o dövrdə mənim yadımdadır, Avropa mətbuatında, Liviya mətbuatında Daşnak üstünün Ermənistana etdiyi yardımlar və onun o Daşnak üstünün təşkilatının, erməni təşkilatının verdiyi maliyyənin əsasında etnik təmizlənmə siyasətinin həyata keçirilməsi Ermənistan tərəfindən qeyd olunmuşdur. Məsələn, Avropa mətbuatı, Amerika mətbuatında o dövrlərdə göstərilirdi. Demək istəyirəm, yəni, o dövrdə biz dayanmadıq, o dövrdə mətbuat dayanmadı. Amma o dövrdə bizim çıxışımız, dünyaya çıxışımız çox məhdud idi, məhdud çərçivədə idi. Və mən bu hadisəni biraz müqayisəli, hadisənin özünə deyərdim bir balıca müqayisəli bir təhlil aparmaq istəyirəm. 90-cı illər hadisəsi ilə bunu uyğunlaşdırmaq istəyirəm. Niyə? Məsələn, 90-cı ildə bilirsiniz ki, SSR-i o dövrdə Sovet ordusu 20 yanvarı törədərək insanların, Azərbaycan insanının, Azərbaycan vətəndaşının deyim ki, mənəvi psixoloji zərbə vuraraq onun azadlıq hissini boğmağa çalışdı. Amma 92-ci il hadisəsində yenə də sözsüz ki, hadisənin kökündə Sovet ordusunun 366-cı motoatıcı alayı dayanır. Amma onun tərkibində kimlər çıxış edib? Artıq erməni silahlı birləşmələri. Yəni, bu hadisə baş verib yenə Sovet ordusunun, deyək ki, onun tərəfindən baş verib hadisə. Yəni, hadisələr davamlı şəkildə baş verib. Bu davamlı şəkildə baş verirsə, baş verib. Və siz fikir verin ki, Xocalı hadisəsində də planlı şəkildə sadə vətəndaşlara qarşı həyata keçirilən bir, deyim ki, təxribat idi, plan idi və bu daha dəhşətli baş verdi. Hansı ki, dinç əhaliyə qarşı yönəlmiş. Bəli, yəni dünyanın heç yerində, baxın, siz fikir verin ki, məsələn, digər soyqırımlara fikir verin, digər soyqırımlarda da hadisə baş verib, yəni bir əraziyə daxil olunub və qarşısına keçən öldürülüb. Amma burada fərq nədən ibarətdir? Bu artıq planlı şəkildə mühasirəyə alınıb və mühasirə nəticəsində artıq rayon mühasirə alınaraq əhali vəhşicəsinə qətlə yetirilib. Yəni, burada artıq
dinç əhaliyə qarşı hazırlanmış plan həyata keçirilib ermənilər tərəfindən. Yəni bu soyqırım da qətliyamdır. Bəli, bu çox böyük bir soyqırımdır, qətliyamdır və yenə deyirəm bunun siz elementlərinə fikir verin. İnsanların, sadə insanın başına gətirilən işgəncələr, körpənin başına gətirilən işgəncələr, arvadın, uşağın, qocanın, yaşlının başına gətirilən işgəncələr. Bilirsiniz, döyüş və yaxud da müharibə ola bilər hərbiçə-hərbiçə qarşı. Amma sən dinç əhaliyə qarşı vəhşilik, vandalizm bu erməni xislətinin bir nümunəsidir. Bu daim baş verib, siz ötən əsrdə iki dəfə bu hadisə baş verib, bir 18-21-ci illərdə bir həmin, yəni soyqırım hadisəsini deyirəm. Amma yenə deyirəm, bunu müqayisə aparanda görürük ki, hər ikisində insanların birində azadlığını qırmaq, azadlıq hissini qırmaq, digərində vətən, yəni sevgisini qırmaq və onu öz yurt yuvasından didərcin salmaq və bu hadisədən sonra bilirsiniz, bir neçə rayonumuz arzılı olaraq alındı. Yəni insanların gözün qorxutmaq, erməni xofu yaratmaq. Amma bütün bu cəhdlər, Bəhruz müəllim, boşa çıxdı və Azərbaycan xalqının mübarizliyini və əzmkarlığını biz bir daha nəzərə alsaq, bu haqda Fəxarət ilə söhbət aça bilərik. 26 il, Seymur müəllim, bir igidin ömrü deyirlər bizdə, artıq yeni gənc nəsil formalaşıb. Amma bugün onlar fərqli ovqatdadırlar. Çünki müasir Azərbaycanın layiqli vətəndaşları, övladlarıdırlar ki, dövlət qayğısı ilə əhatələniblər. Və elə Yeni Azərbaycan Partiyası ətrafında onlar sıx birləşərək bugün təkcə ölkə daxilində deyil, xaricində belə çox fəaldırlar. Hətta biz dünya gənclərlə paralel apardığımız halda gənclərimizin nə dərəcədə vətənpərvər və eyni zamanda müasir olduğunun şahidiyik. Bəli, təbiidir ki, çox düzgün qeyd etdiniz. Mən də ilk öncə istəyərdim ki, Xocalı qətliyamı nəticəsində şəhid olmuş, itkin düşmüş insanlara başsağlıq verim, onların ailələrində başsağlıq verim. Təbiidir ki, onların bu günləri ailəsi dövlətin qayğısı ilə tam əhatələnmişdir və bugün xüsusilə də Leyla xanım Əliyevanın, birinci vice-prezidentimiz Mehriban xanım Əliyevanın birinci vice-prezident təyin olduqdan sonra bu humanitar sahədəki aparmış olduğu işlər və Xocalı soyqırımının daha da geniş miqyaslı tanınması ilə bağlı işlər görüləcəkdir və kifayət qədər artıq dövlətlər buna həmin o soyqırım kimi qiymət verməyə başlayıblar və düşünür ki, yaxın gələcək, bu daha da yeni dövlətlər də bunu tanıyacaq. Çünki bilirsiniz, bu təkcə Xocalılara qarşı, Azərbaycanlılara qarşı deyil, bütün tam insanlığa qarşı həyata keçirilmiş olan bu soyqırımdır və bunu da bütün gənc nəsillər, bütün dövlətlər bilməlidirlər ki, yəni erməni xislətinin ən axırıncı nöqtəsi idi ki, onlar bunu da həyata keçiriblər və dünya dövlətlərdə erməniləri bu həmin o qətliyam həyata keçirilən insanları tanımalıdırlar və düzgün qeyd etdiniz, bizi ən çox sevindirən odur ki, artıq bizim gənclərimiz bunun üstündən 26 il keçməsinə baxmayaraq, özləri xaricdə olanlar olsun, istər ölkə daxilində olanlar olsun, bu həmin o soyqırım gününü qeyd edirlər. Çox sağlı aksiyalar, flashmoblar. Flashmoblar keçirilir, aksiyalar keçirilir və xüsusilə də sosial şəbəkələrdə bununla bağlı paylaşımlar edirlər ki, istər Facebook olsun, Twitter olsun, digər səhifələrdə və bu da Azərbaycan xalqının artıq unutqan olmamasından xəbər verir. Çünki bu sahədə çox iş görüldü. Düşünün ki, əgər biz 18-ci ildəki, 1905-ci ildəki o Azərbaycana qarşı həyata keçirilən soyqırımları vaxtında, təbiidir ki, mən tariximizi imtihan eləmək istəmirəm, amma vaxtında biz bunları bilsəydik, bəlkə də biz Dağlıq Qarabağ müharibəsində bu cür itkiləri verməzdik və bununla bağlı dediyimiz kimi çox işlər gedir və gedəcəkdir. Bir daha onların qalanlara uzun ömür və rəhmətə gedənlərə Allah da rəhmət. O həmin tarixi bugün biz müasir çağdaş Azərbaycanda yaşadığımız halda daha mükəmməl, daha dərindən bilirik. Çünki Sovet İmperiyası əsarətində olduğumuz halda bu tarix bir qədər saxlaşdırılır. Ölkəmizdə sözsüz ki, 200-dən artıq tələbə gənclər təşkilatı var. Gənclər təşkilatı var. Tələbə gənclər təşkilatı isə xüsusi bir fəallığı ilə ölkə həyatında fərqlənir. Çünki ölkənin ictimai-siyasi həyatına da bağlı olan bu aktiv təbəqənin təkcə faciənin günlərində deyil, onun
il boyunca Xocalı Ədalət kampaniyası çərçivəsində keçirdiyi layihələrdə, proqramlarda bu fikri daha çox işıqlandırırlar. Elə istərdik Seymur da bunu qeyd etsin ki, şəbəkələr deyil, yürüşlər təşkil etmək, görüşlər, xarici ölkələrdə olarkən universitetlərin tələbələri ilə görüşlərdə də Xocalı faciəsini qabartmaq, onlar haqqında məlumatlandırmaq. Yəni bu artıq, əgər biz digər ölkələrin gənc nəslindən başlayırıqsa, bu tarixi faktları onlara yetərincə çatdırmaq deməkdir. Bilirsiniz, təşəkkür edirəm ilk növbədə. Həqiqətən də Xocalı soyqırımı 26 fevral Azərbaycan tarixində qanlı hərflərlə yazılmış bir tarixdir və biz gənclik olaraq da Azərbaycan gəncləri bu tarixi bugünə qədər unutmuyumdur və bugündən sonra da unutmayacaqdır. Çünki Xocalı soyqırımı bizə sübut etdi ki, biz əgər bir millət olaraq yaşamaq istəyiriksə də, müstəqilliyimizi qorumaq istəyiriksə də, bunun ancaq bir yolu var, bu yol da Qarabağdan keçir. Yəni, bugün Azərbaycan gəncliyi başa düşür ki, Qarabağ müharibəsi bitməyibdir. Birinci və ikinci Qarabağ müharibəsi yoxdur. Bu müharibə necə başlayıbdır? Sovet hakimiyyəti dağılandan sonra elə də bugünə qədər davam edir. Düzdür, hazırda ateşkəs rejimidir, amma buna baxmayaraq yenə də bizim mənfur düşmənlərimiz, təbii ki, düşmənlərimiz hələ də səngərdədir, düşmənlərimiz hazırdır, biz də onlara cavab verməyə hazırıq. Əskərlərimiz səngərdə, fəal, aktiv gənclərimiz isə informasiya müharibəsində düşmənlərimizi susturmağa hazırdır və bunlara məşğul olur. Hal-hazırda bayaq da qeyd olunan kimi Leyla xanım tərəfindən, Leyla xanım Əliyev tərəfindən aparılan Xocalı Ədalət kampaniyası çərçivəsində ölkə xaricindən, ölkə daxilində də, internetdə, sosial şəbəkələrdə də kifayət qədər geniş aksiyalar aparılır. Milli Şura tərəfindən də bir sıra dövlət qurumlarının və gənclər təşkilatlarının dəstəyi ilə də bu istiqamətdə fəaliyyət hal-hazırda sosial şəbəkələrdə gedir. Biz bayaqlar danışdıq o haqda ki, təşkilatlanmış şəkildə qurumlar, təşkilatlar, gənclər universiteti tərəfindən bu fəaliyyətlər gedir. Ancaq mən qısaca hal-hazırda bizi izləyən gənclərə bölüşmək istərdim ki, necə hal-hazırda evdə oturan bir fərdi gənc bu günü ana bilər və öz töhfəsini verə bilər. Bu əslində çox sadədir. İlk öncə təbii ki, fiziki olaraq, yəni offline şəraitində nə etmək olar? İlk növbədə sizin şəhərinizdə, rayonunuzda yerləşən Xocalı abidələrinə yürüş edin, ora abidəyə yaxınlaşmaqla həmin günü anın. Eyni zamanda öz həmyaşıdlarınız arasında seminarlar, konferanslar, görüşlər təşkil edin. Bu tarixlə bağlı çəkilmiş video çarxları, materialları təqdimatını keçirdin. Kitabxanalara gedin, bunun haqqında məlumatlar oxuyun. Yəni, ən azından ali təhsil müəssisələrində ilk dərslərin də bəs Xocalı faciəsi ilə başlaması da bunu anmaq, bu haqda daha geniş məlumat toplamaq bir mənalı olaraq. Onlayn olaraq isə götürsək, sosial şəbəkələr nə etmək olar? Xocalıya Ədalət kampaniyasının rəsmi hashtag-ı var bu. Xocalıya ədalət dili, ingilis dilində Justice for Xocalı və eyni zamanda gənclər tərəfindən, gənclər təşkilatı tərəfindən istifadə olunan ikinci hashtag Xocalı online hashtag-i. Bu hashtag-lərdən istifadə edərək Azərbaycan, Rus, İngiliz, Erməni hətta Ərəb dillərində, Çin dillərində, digər dillərdə paylaşımlar edilməsi vacibdir. Bununla bağlı instruktaj Azərbaycan dilində addım və addım xəttə.az saytında yerləşdirilibdir. Hər bir gənc ora daxil olmaqla həm müxtəlif dillərdə hazırlanmış bəyannaməni tanış ola bilər və o bəyannaməni müxtəlif qurumlara göndərə bilər. Eyni zamanda hazırlanmış materiallar, şüarlar, devizləri götürüb paylaşımlarında istifadə edə bilər. Bunun üçün bugün geniş internet resursları və İKT imkanları var ki, bütün sahələrdə olduğu kimi informasiya kommunikasiya texnologiyaları sahəsində də Azərbaycan artıq böyük uğurlara imza atıb ki, bugün artıq biz bu mövzu haqqında söhbət açırıqsa, artıq Azərbaycanımız müdafiə xarakteri deyil, hücum xarakteri daşıyan funksiyalarını yerinə yetirir və 10 illiklər əvvəl olduğu kimi deyil. Bugün Azərbaycanımız kifayət qədər qüdrətli dövlətdir. Bugün faciə günündə biz əgər faciə qurbanlarının xatirəsini anırıqsa, həm də qəhrəmanlıq salnaməmizin bir şanlı səhifəsinə Xocalı faciəsini yad etməklə nəzər salırıq və sözsüz biz inanırıq ki, məhz gənclərimiz sayəsində qazandığımız bütün uğurlar və gələcəkdə əldə etdiyimiz qələbə sırasında da biz yenə də bu faciəni bir qəhrəmanlıq nümunəsi kimi, şəhid qanı ilə yazılmış qəhrəmanlıq nümunəsi kimi yad edəcək. Təşəkkür edirik qonaqlarımıza, işlərinizdə uğurlar arzu edirik. Çox sağ olun, qarşınıza görə. Təşəkkür. Proqramımızı davam edirik, görünür tamaşaçılar.